Bugün Marneuli rayonunun Emir kəndində 313 Xeyriyyə Cəmiyyətinin və Bəlfəz Abbas Fondunun təşkilatçılığı ilə xərçəng xəstəliyindən əziyyət çəkən 5 yaşlı Faiq Xəlilova yardım məqsədli qan vermə aksiyası keçirildi. Qeyd edək ki, balaca Faiqin əməliyyatı üçün 48 min dollar qədər vəsait lazımdır. Əməliyyatdan əlavə gündəlik xərcləri isə təxmini 650 lari məbləğindədir. Biz bugün buraya toplaşmışıq Xəlilov Faiq balamıza kömək olmaq üçün. Xahiş edirəm hər bir kəsdən imkan daxilində yardım edin, kömək olaq. Hər bir kəsə də təşəkkür edirəm dəstəyinə görə. 25 yaşlı Faiq Xəlilov xərçəng xəstəliyindən əziyyət çəkir. 45 min dollar məbləğində əməliyyatı üçün pul lazımdır. Gündəlik xərcləri 650 laridir. Maddi və manəvi dəstək olmaq istəyən hər kəs dəvətlidir. 313 Xeyriyyə Cəmiyyətinin və Əbəlfəz Əbbas Əleyhissalam Fondunun təşkilatçılığı ilə Emir Kənd Məscidi qan aksiyası təşkil olundu. Qanından saat 6-ya qədər ehsan etmək istəyən hər kəs dəvətlidir.